Türkiye dünyanın en büyük metropoliten bölgesidir. Bu metropolisdə 136 milyon insan yaşayır. Tokyo 20-ci əsrə kimi Edo adıyla tanınırdı. 1869-cu ildə Meisei islahatından sonra şəhərin ad rəsmi olaraq Tokyo olmuş və Yaponiyanın paytaxtı hesab olunur. O dövrdə qədər paytaxt Kyoto idi. Tokyo'nun Shiba rayonunda yerleşen kamikaze ve müşahidə gülləsi olan Tokyo gülləsi Eiffel gülləsi əsasında 1958-ci ildə tamamlanmış ve hündürlüğü 333 metrdir. Tokyo yüksek qiymət alan restoranların sayına görə dünyada birincidir. Tokyo'da 3 Michelin ulduzu olan 14 restoran var. Tokyo'daki Ritz-Carlton Oteli dünyanın en bahalı otaqlarına ev sahibliği edir. Frank Nicholas tarafından dizayn edilmiş otaqda bir gecə kalmak için 15.500 funt sterlik ödəmək lazımdır. Tokyo'nun Tsuji bölgesi de dünyada en izdihamlı dəniz məhsulları bazarına ev sahibliği edir. Burada balıkların satışı için aksiyonlar belə təşkil edilir. Tokyo'nun qərbində yerleşen Takao dağı dünyada en çok ziyaret edilen dağ hesabı olunur. Tokyo dəmir yolları düz 503 stansiyadan ibarətdir. Yaponiyanın məşhur Fuji dağını ilin 79 günü boyunca Tokyo'dan görmək mümkündür. Lakin bəzən aylarla görünməz ola bilər. İzdihamlı zamanlarda Tokyo metrosunda insanları vagonlara itələyən metro işçiləri Aşiya adlanır. Dünyada ən uzun musiqi konserti Tokyo qübbəsində Gun & Roses qrupunun konserti olub. Konsert 3 saat 37 dəqiqə davam edib. ABŞ-da xaricdə Disneyland məhz Tokyo şəhərində açılıb. İkinci Dünya Müharibəsi zaman Tokyo'nun bombalanması zaman ölənlərin sayı Hiroşima və Nagasaki atom bombalarının atılması zaman ölənlərin sayından çox olmuşdur. Hələ Tokyo'da İkinci Dünya Müharibəsindən qalan 70-dən çox partlamamış bomba tapılır. Dünyadakı 51 ən məşğul qatar stansiyasının 45-i Tokyo'da yerləşir.